DJ S Production təqdim edir. Həqiqətən bu maşın çox fitdidir. Həqiqətən bu maşın çox fitdidir. Yaradın 07-dir. Yaxşısıdır yaradın 07-dir. Bir maşınım var ki zordur rahatdır. Sürətilə macəralar yarattı. Bat bir S blonka rulda fiyatdır. Qıraqdan baxanlara heyrət. Həqiqətən bu maşın çox fitdidir. Həqiqətən bu maşın çox fitdidir. Yaxşısıdır yaradın 07-dir. Yaxşısıdır yaradın 07-dir. Həqiqətən bu maşındır. Həqiqətən bu maşın çox fitdidir. Yaxşısıdır yaradın 07-dir. Yaxşısıdır yaradın 07-dir. Həqiqətən bu maşın çox fitdidir. Həqiqətən bu maşın çox fitdidir. Yaxşısıdır yaradın 07-dir. Yaxşısıdır yaradın 07-dir. Həqiqətən bu maşın çox fitdidir. Həqiqətən bu maşın çox fitdidir. Yaxşısıdır yaradın 07-dir. Yaxşısıdır yaradın 07-dir. S Production təqdim edir. Həqiqətən bu maşın çox fitdidir. Həqiqətən bu maşın çox fitdidir. Yaxşısıdır yaradın 07-dir. Yaxşısıdır yaradın 07-dir. Həqiqətən bu maşın çox fitdidir. Həqiqətən bu maşın çox fitdidir. Yaxşısıdır yaradın 07-dir. Yaxşısıdır yaradın 07-dir. Həqiqətən bu maşın çox fitdidir. Həqiqətən